Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Göygöl rayonunda fəaliyyət göstərən Kəlbəcər rayon 111 nömrəli tam orta məktəbin direktoru Vəfa Əmraslanovanın Ramiz adlı müəllimi təhqir etməsi ilə bağlı araşdırma başlanılıb. Redaktorumuz xəbər verir ki, bu barədə Kəlbəcər rayon təhsil şöbəsinin müdiri Namiq Rəcəbov APA-ya məlumat verib. Birinci gün araşdırma aparılacaq və fakt təsdiqini taparsa, o zaman lazımı tədbirlər görüləcək, məsələyə hüquqi qiymət veriləcək. Qeyd edək ki, Göygöl rayonunda fəaliyyət göstərən Kəlbəcər rayon 111 nömrəli tam orta məktəbin direktoru Vəfa Əmraslanova kişi müəllimi təhqir edib. Görüntülərdən məlum olur ki, müəllimlərdən biri onun dərs saatının kəsilməsinə etiraz edib. Bu zaman direktor onu təhqir edib və otaqdan çıxmayacağı təqdirdə müəllimi öldürtdürəcəyini bildirib.